İlk növbədə mən çox sevinirəm bugünkü bizim nailiyyətlərimizə. Maşallah, yəni məndən qabaq da hər kəs bu sözü deyib. Yəni bu tək Azərbaycan Federasiyasının qələbəsi deyil, bütün Azərbaycanın qələbəsidir. Başda Prezident İlham Əliyev olmaqla və bizə köməkli göstərdiyinə görə Milli Bank, Beynəlxalq Bankı çox minnətdarlığımızı bildiririk. Yəni bizə çox dəstək oldu. Bizi bütün məddi cəhətdən hər bütün yarışlarda, yəni turnirlərə getməyimizə köməkli elədi və idmançılarımızın da bu nəticəsi göz qabağındadır. Bugün biz 2 qızıl, 1 gümüş və 1-3 medal əldə etdik. Yəni böyük bir nəticədir bu, yəni nəticə hesabında. Biz medal hesabında 3-cü yerdə olduq. Mən arzu edərəm ki, yəni bu idmançılar, yəni bizim klubun, yəni mənim şəxsim, öz tələbələrim olan Şahin, Ayxan, Aysiman, Əliyevə, Nuranə, yəni bu yarışa qatırdılar. Bu idmançılardan Ayxan yəni 2-ci yerə çıxdı. Şahinin bəxti bu dəfə gətirmədi. Alınmadı. Yəni Şahin son Avropa çempionunun yəni gümüş mükafatçısıdır və dünya ikincisidir. Ona baxmayaraq, yəni mən inanıram ki, Şahin Avropa oyunlarında öz sözünü deyəcək. Hətta Ayxan da Avropa oyunlarına qatılacaq, öz sözünü deyəcəklər. Bütün idmançılara, yəni mən öz minnətdarlığımı bildirirəm. Bütün idmançılara mən öz fəxr edirəm onlarla. İnşallah inanıram ki, onlar Avropa oyunlarında hər kəs finala çıxacaq və qızıl medal qazanacaq. Bizim Azərbaycanın bayrağını yüksəklərə qaldıracaqlar. Sözümü Rəhmana da çatdırmaq, Rəhman müəllimə çatdırmaq istəyirəm. Çox sağ olsun. Yəni idmançılarımıza böyük dəstək olub. Yəni məşq prosesləri çox yaxşı keçdiyinə görə Oktay müəllim, Rəşad müəllim, yəni biz hamımız bu məşqlərə qatıldıq, təlim-məşq toplantılarına öz köməkliyimizi əsirgəməliyik. Bu da hər şey göz qabağındadır. Və idmançılarımızın nəticəsi bir daha bizi sevindirir. İnşallah ki bizim federasiyanın başçısı Yaşar Bəşirov öz minnətdarlığımı bildirirəm. Bizim vitse-prezident İlham müəllim öz minnətdarlığımı bildirirəm və onların simasında hər kəs ki kimin əməyi var. Ülüm müəllim, Füzuli müəllim, Əhməd müəllim, Yusuf müəllim, hər kəs kimin ki əməyi var bu işdə, hamısını öz minnətdarlığımı bildirirəm. Bir daha təbrik edirəm. İnşallah Avropa oyunlarında qələbələr bizimdir.